Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Bugün Azərbaycan-Ermənistan münaqişəsi barədə danışacaq. Qonağım konfliktoloq Əvəz Həsənovdur. Əvəz bəy, xoş gəlmişsiniz. Əvəz bəy, dünən sizin keçirdiyiniz tədbirdə Ermənistan-Azərbaycan münaqişəsi barədə və xalqların sülhə hazırlanması barədə danışılıb. Ümumiyyətlə, bu nə dərəcədə mümkün bir şeydir? Ermənistan və Azərbaycan münaqişəsinin kökü o qədər dərinləşəcək ki, yəni o qədər demək olar ki, insanların beynində bu konflikt həll olacaq ki, yer salacaq ki, insanlar konfliktin həllinin yalnız bir variantını düşünəcəklər, əgər sülh olmasa. Yəni, insanlar başa düşəcəklər ki, sülhlə heç nə mümkün deyil, bu konflikt durğun vəziyyətdədir və bu konflikti münaqişəni həll eləmək üçün yeganə yol hərbi yoldur. O, mən belə başlamışda məqsədim onun ibarətdir ki, bu həqiqəti həm Ermənistan cəmiyyəti başa düşməlidir, həm Azərbaycan cəmiyyəti. Yəni, Azərbaycan cəmiyyətində müharibə variantı torpaqların tez bir zamanda azad olunması üçün sərf eləyir. Azərbaycan cəmiyyəti düşünür ki, əgər sülhün əldə olunması və yaxud münaqişənin sülh yolundan həll olunması uzun bir prosesdirsə, biz bunu müəyyən bir müddətdən sonra texniki üstünlük, nə bilim, hərbi cəhətdən üstünlük, iqtisadi cəhətdən üstünlük əldə etdikdən sonra biz bunu çox asanlıqla həll edə bilərik. Ona görə Azərbaycan cəmiyyətində hələ müharibə eyforiyası güclüdür. Ermənistan cəmiyyətində isə müharibəyə, demək olar ki, yekun vurulmuş hesab olunur və fikirləşirlər ki, artıq müharibə bitib, indi Azərbaycan cəmiyyəti bu münaqişənin sülh yolunda həll olunmasının variantı üzərində fikirləşməlidir. O baxımdan sülh hər iki cəmiyyətin ata biləcəyi, demək olar ki, geriyə addımdır. Yəni, Azərbaycan cəmiyyətinin də geriyə addım atmaq üçün müəyyən şərtləri var, Ermənistan cəmiyyətinin də geriyə addım atmaq üçün şərtləri olmalıdır və bu, məncə, müzakirə olunmalıdır. Biz hələ öz cəmiyyətimiz haqqında fikirləşirik, ona görə hesab edirik ki, bizim cəmiyyətimiz bəzən qeyd olunur ki, Dağlıq Qarabağın statusu ilə bağlı biz son ən son muxtariyyət statusu, ən son muxtariyyət təqdim edəcəyik. Nə bilim, biz Dağlıq Qarabağ erməniləri ilə birgə yaşayışın lehinəyik. Yəni, bütün bunlar zaman keçdikcə Azərbaycan cəmiyyətinin gündəliyində olacaq. İndi bu barədə danışmaq hələ məncə tezdir. Ümumiyyətlə, cəmiyyətimiz buna hazırdırmı? Çünki Qarabağ mitingləri fonunda bu hər hansı bir etirazlara səbəb ola bilməzmi bu məsələnin gündəmə gəlməsi? Yox, götürsək Qarabağ mitinginin maştabı nə qədərdir? Yəni, bu mitingin maştabı, nə bilim, 5000, 6000, 10000 adam əhatə eləsində. Yəni, o adamlar ki, bunlar bunu sosial şəbəkədən izləyirlər, o adamlar ki, faktiki olaraq bu mitinglərdə iştirak edirlər. Yəni, onlara köklənib Azərbaycan cəmiyyətinin bu münaqişəyə münasibətinin barəsində fikir yaratmaq mümkün deyil də, yəni heç real da deyil. Ona görə cəmiyyət nə qədər hazırdır mən soruşursunuz da. Fikirləşirəm ki, Azərbaycan cəmiyyəti torpaqlarını geri qaytarmağa, qaçqınları ora qaytarmağa və işğal olunmuş ərazilərin tez bir zamanda rekonstruksiyasına hazırdır. Yəni, Azərbaycan fikirləşir ki, mən regionda müəyyən qədər iqtisadi üstünlük əldə edən ölkəyəm və mənim əsas məqsədim ona yönəlməlidir ki, mənim torpaqlarım tezliklə azad olunsun və demək olar ki, insanlar o əraziyə qayıtsın və oranın yenidən qurulması üçün də orada söhbət bərpadan getməyəcək. Çünki yenidən qurulmadan gedəcək. Yəni, o ərazilərdə ermənilərin törətdiklərinin şahidi olan şəkillər və o əcnəbi turistlərin orada səfərləri sübut edir ki, orada yəni şəhərlərin, kəndlərin, ictimai binaların yenidən qurulması prosesi və yaxud bərpası prosesi çox uzun vaxt çəkəcək. Ona görə əhali təbii ki, siyasi baxımdan hazır deyil. Çünki siyasi baxımdan hazırlıq demək olar ki, 50-50-yə uduzma olacaq burada. Yəni, mən hesab eləmirəm ki, ermənilər Dağlıq Qarabağ münaqişəsinin son həlli mərhələsində
indiyə kimi əldə etdiklərini saxlaya biləcəklər. Ermənilər təbii ki, çox şey itirəcəklər, əraziləri itirəcəklər, yəni geri qaytarmalı olacaqlar o əraziləri ki, onlar artıq Dağlıq Qarabağ Muxtar Vilayətinin demək olar ki, tərkib hissəsinə qatıblar. Ermənilər təbii ki, ambisiyalarından geri çəkiləcəklər. Ermənilər faktiki olaraq indiyə kimi erməni kimliyinin tərkib hissəsi olan Dağlıq Qarabağ demək olar ki, konsepsiyasından əl çəkməli olacaqlar. Azərbaycanlılar da təbii ki, itirəcək burada. Azərbaycanlılar demək olar ki, Dağlıq Qarabağ regionunun statusu ilə bağlı vəd elədikləri indiyə kimi statusu, yəni ən yüksək muxtariyyət statusunu ermənilərə sata biləcəklərmi, yəni onu yedizdirə biləcəklərmi? Bu çox ciddi müzakirə olunan məsələdir. Yəni, əgər azərbaycanlılara nail olsalar, azərbaycanlılar ki, bu ermənilər, Dağlıq Qarabağ erməniləri onların təklif elədiyi ən yüksək muxtariyyət statusunu qəbul eləsinlər və ən yüksək muxtariyyət statusu ilə Azərbaycanla bir sərhəddə və yaxud eyni ərazidə yaşaya bilsinlər, hesab eləsinlər ki, Azərbaycan heç nə itirməyib. Yəni, ona görə xalqların razı olması, hazır olmasının müəyyən mərhələləri var. Ona görə xalqlar əvvəlcə siyasi cəhətdən hazır olmalıdırlar, çünki siyasi qərar verilmədən xalq istənilən bir hazırlıq tədbiri, bu əksinə o siyasi qərara zərər vuracaq. Və bəzən biz çox əminliklə deyəndə ki, xalqları sülhə hazırlayanda, baxmıraq ki, mən konfliktoloqam və bu işlə məşğulam, mən vurğuluyuram ki, əksinə, xalqları sülhə hazırlamaqdan əvvəl siyasi qərarlar xalqla müzakirə olunmalıdır və xalq bilməlidir ki, sabahları Dağlıq Qarabağın statusu ilə bağlı müzakirə olunacaq məsələnin altında hansı prinsiplər durur. Ondan sonra xalq artıq istənilən qərara hazır olacaq. Yəni, xalqı sülhə hazırlamaq üçün çox uzun vaxt lazım deyil. Azərbaycan televiziyasını bir ilin içində, iki ilin içində yönəldəcəklər xalqın beynini yumağa və yəni yaxşı mənada söhbət ondan gedir və xalq çox asanlıqla sülhün vacibliyindən danışacaq və görəcəksiniz ki, indiyə kimi sülhü söyən siyasi partiyalar, müəssisələr, o radikal qüvvələr bizim hamımızdan qabaq Azərbaycan televiziyasında Azərbaycan və Ermənistan xalqlarının sülh və birgə qonşuluq şəraitində yaşamasından danışır. Yəni, bu hamısı təbliğatın vasitəsidir. Təbliğat yolu ilə xalqı çox qısa müddətdə hakimiyyət həm Ermənistanda, həm də Azərbaycanda bu sülhə hazırlayacaq. Ermənistanda artıq belə bir fikir formalaşıb ki, Paşinyan dediyi bəzi kəlmələrlə, belə deyək, bu kəlməsi ilə ki, o deyib ki, Ermənistanın ərazisindən boru kəmərlərinin keçməsində maraqlıyıq. Cəmiyyət, Ermənistan cəmiyyətində belə bir fikir formalaşıb ki, Paşinyan Qarabağı öz iqtisadi maraqlarına satır. Siz bununla razısınız mı? Paşinyan kifayət qədər pragmatik bir siyasətçiyə çevrilib. Yəni, Paşinyan hakimiyyətə gələndə bu demək olar ki, romantik bir jurnalist idi və romantik bir xalq hərəkatının başçısı idi. İndi gəldi və başa düşdü ki, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Rusiyanın çox ciddi maraqları var. Başa düşdü ki, indi Qərbin Ermənistandan və xüsusən Paşinyanın özündən çox ciddi gözləntiləri var. Və başa düşdü ki, Dağlıq Qarabağ münaqişəsinin həlli və yaxud uzanması onun işinə, yəni onun gələcək siyasi cəhətdən belə geniş qanad açmasına çox ciddi təsir edəcək. Çünki Sarkisyan hakimiyyətdə olduğu müddətdə ona bütün Avropa dövlətlərinin başçıları Qarabağ münaqişəsini həll eləməyi tövsiyə edirdilər. Tezliklə bu münaqişənin həllini tövsiyə edirdilər. Sarkisyan, yəni bu Qarabağ klanının təmsilçisi kimi, həm də müharibənin birbaşa iştirakçısı kimi, Ermənistan tərəfindən bu müharibəni udan bir şəxs kimi, o özünə rəva bilmirdi ki, uzun müddət
silahla əldə elədiyi o ərazini, yəni təbii ki, bunun Rusiya vasitəsindən olub və yaxud Ermənistan lobbisinin vasitəçiliyindən olub, bu başqa məsələ. Həmin bir ərazini çox asanlıqla Azərbaycana qaytara bilsin. Paşinyanın belə bir məsuliyyəti yoxdur və belə bir qorxusu da yoxdur. Paşinyan istəyir ki, Ermənistanda öz inqilabını gücləndirsin. Yəni, Paşinyan xalqın təmsilçisi olduğu iddiasındadır və Paşinyan Avropa yönümlü və Rusiya yönümlü hətta siyasəti apara biləcək bir komanda formalaşdırmaq istəyir. O, heç kimlə münasibətləri körləmək istəmir. Paşinyan faktiki olaraq Azərbaycanın vaxtı ilə regionda stabil siyasət yürütmək və bloklara qoşulmamaq və yaxud nə bilim stabil bir demək olar ki, region yaratmaq konsepsiyasını indi qəbul eləyib. Yəni, Azərbaycan çalışır ki, Azərbaycan kimi demək olar ki, region dövlətləri ilə münasibətlərini körləməsin və onlarla münasibətlərini qorizontal bir səviyyə çatdırsın. Ona görə Paşinyanın Dağlıq Qarabağ münaqişəsində konkret addım atmaq şansları çoxdur. Onun bəyanatları ki, biz Azərbaycanla, Türkiyə ilə sərhəddə aça bilərik, biz nə bilim Azərbaycanın kommunikasiya xətlərinin buradan keçməsinə razı ola bilərik. Yəni, bunlar hamısı ona görə yönəlib ki, Paşinyan hələ kəşf eləyir öz hakimiyyəti üçün. Mən deyə bilmərəm ki, Paşinyan tam qətiyyətlidir və sabahları lazım olacaqsa Paşinyan Azərbaycanın mənafeyinə cavab verən hər hansı bir sənədə imza atacaq. Bu illüziyadır. Yəni, Paşinyan əgər sabahları Azərbaycanın mənafeyinə cavab verən hansısa bir sənədə qol çəkdisə, birisi gün meydanda onu aşıracaqlar. O çalışacaq ki, danışıqlar yolu ilə, xalqı yola gətirmək yolu ilə, xalqın üzərinə məsuliyyəti qoymaq yolu ilə müəyyən qədər münaqişədə geriyə çəkilsin. Çünki indi Azərbaycan tərəfi faktiki olaraq hücum taktikasındadır, yəni bu hakimiyyətin dediyi ritorika ilə hücumdan söhbət getmir. Burada ondan gedir ki, Azərbaycan hakimiyyəti yalnız irəli addım atmaq istəyir. Yəni, irəli addım odur ki, Ermənistan bu torpaqların işğalını dayandırmalıdır. Yəni, irəli addım budur. Bundan irəli addım yoxdur. Yəni, maksimum Azərbaycanın demək olar ki, geriyə atacağı addım odur ki, Dağlıq Qarabağ statusunda güzəştə gedə bilər. Başqa geri addım yoxdur. Yəni, məntiq, Avropa demək olar ki, ölkələrinin təzyiqi, məntiqi sübut edir ki, işğalçı tərəf işğal olunmuş və Dağlıq Qarabağ Muxtar Respublikasına aidiyyəti olmayan əraziləri azad eləməlidir. Yəni, bu məsuliyyət Ermənistanın boynundadır. Ona görə Ermənistan sülh danışıqları, real sülh danışıqları başlayan andan geri çəkiləcək. Bizim maksimal geri çəkilməyimiz də, bayaq qeyd elədim, status olacaq. Yəni, görün, onlar nə qədər geri çəkiləcək, biz nə də geri çəkiləcək. Ona görə Ermənistanın vəziyyəti çox pisdir. Yəni, Azərbaycanın o, qeyd elədiyim kimi o taktikası ki, danışıqları irəli aparmaq lazımdır, status quo-nu demək olar ki, irəliyə doğru aparmaq lazımdır. Bu, Ermənistan hakimiyyətinin ziyanınadır, Paşinyanın da təbii ki. Ona görə Paşinyan çalışmalıdır ki, xalqla bu məsuliyyəti bölüşsün. Müəyyən bir mərhələdə də bizim ölkə rəhbərimizdə məsuliyyəti xalqla bölüşəcək. Əgər ehtiyac olsa ki, sabahları Dağlıq Qarabağa muxtariyyət yox, daha nə bilim, müstəqil bir respublika statusu verilsin və yaxud Dağlıq Qarabağ sabahları Naxçıvan Muxtar Respublikası kimi bir status olsun və Azərbaycan federativ bir dövlət olsun, belə olan halda bu məsuliyyəti gərək xalqla bölüşsün. Yəni, ölkə prezidenti inanmıram ki, öz riski hesabına belə bir tək başına məsuliyyəti boynuna götürsün. Ümumiyyətlə, bu qərarlar Paşinyanın öz şəxsi iradəsinin məhsuludurmu? Çünki siyasətçilərin çoxusu deyir ki, Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Bugün Azərbaycan-Ermənistan münaqişəsi barədə danışacaq qonağım konfliktoloq Əvəz Həsənovdur. Əvəz bəy, xoş gəlmişsiniz. Əvəz bəy, dünən sizin keçirdiyiniz tədbirdə Ermənistan-Azərbaycan münaqişəsi barədə və xalqların sülhə hazırlanması barədə danışılıb. Ümumiyyətlə, bu nə dərəcədə mümkün bir şeydir? Ermənistan və Azərbaycan münaqişəsinin
kökü o qədər dərinləşəcək ki, yəni o qədər demək olar ki, insanların beynində bu konflikt həll olacaq ki, yer salacaq ki, insanlar konfliktin həllinin yalnız bir variantını düşünəcəklər, əgər sülh olmasa. Yəni, insanlar başa düşəcəklər ki, sülhlə heç nə mümkün deyil, bu konflikt durğun vəziyyətdədir və bu konflikti münaqişəni həll eləmək üçün yeganə yol hərbi yoldur. O, mən belə başlamışda məqsədim onun ibarətdir ki, bu həqiqəti həm Ermənistan cəmiyyəti başa düşməlidir, həm Azərbaycan cəmiyyəti. Yəni, Azərbaycan cəmiyyətində müharibə variantı torpaqların tez bir zamanda azad olunması üçün sərf eləyir. Azərbaycan cəmiyyəti düşünür ki, əgər sülhün əldə olunması və yaxud münaqişənin sülh yolundan həll olunması uzun bir prosesdirsə, biz bunu müəyyən bir müddətdən sonra texniki üstünlük, nə bilim, hərbi cəhətdən üstünlük, iqtisadi cəhətdən üstünlük əldə etdikdən sonra biz bunu çox asanlıqla həll eləyə bilərik. Ona görə Azərbaycan cəmiyyətində hələ müharibə eyforiyası güclüdür. Ermənistan cəmiyyətində isə müharibəyə, demək olar ki, yekun vurulmuş hesab olunur və fikirləşirlər ki, artıq müharibə bitib, indi Azərbaycan cəmiyyəti bu münaqişənin sülh yolunda həll olunmasının variantı üzərində fikirləşməlidir. O baxımdan sülh hər iki cəmiyyətin ata biləcəyi, demək olar ki, geriyə addımdır. Yəni, Azərbaycan cəmiyyətinin də geriyə addım atmaq üçün müəyyən şərtləri var. Ermənistan cəmiyyətində geri addım atmaq üçün şərtləri olmalıdır və bu, məncə, müzakirə olunmalıdır. Biz hələ öz cəmiyyətimiz haqqında fikirləşirik. Ona görə hesab edirik ki, bizim cəmiyyətimiz bəzən qeyd olunur ki, Dağlıq Qarabağın statusu ilə bağlı biz ən son muxtariyyət təqdim edəcəyik. Nə bilim, biz Dağlıq Qarabağ erməniləri ilə birgə yaşayışın lehinəyik. Yəni, bütün bunlar zaman keçdikcə Azərbaycan cəmiyyətinin gündəliyində olacaq. İndi bu barədə danışmaq hələ məncə tezdir. Ümumiyyətlə, cəmiyyətimiz buna hazırdırmı? Çünki Qarabağ mitinqləri fonunda bu hər hansı bir etirazlara səbəb ola bilməzmi bu məsələnin gündəmə gəlməsi? Yox, götürsək Qarabağ mitinqinin maştabı nə qədərdir? Yəni, bu mitinqin maştabı, nə bilim, 5000 6000, 10000 adam əhatə eləsində, yəni o adamlar ki, bunlar bunu sosial şəbəkədən izləyirlər, o adamlar ki, faktiki olaraq bu mitinqlərdə iştirak edirlər. Yəni onlara köklənib Azərbaycan cəmiyyətinin bu münaqişəyə münasibətinin barəsində fikir yaratmaq mümkün deyil də, yəni heç real da deyil. Ona görə cəmiyyət nə qədər hazırdır mən soruşursunuz. Fikirləşirəm ki, Azərbaycan cəmiyyəti torpaqlarını geri qaytarmağa, qaçqınları ora qaytarmağa və işğal olunurlar ki, Azərbaycan hökuməti bəlkə də daha demək olar ki, təmkinli siyasəti ilə nə Rusiyanı qızışdırıb, nə Avropa Birliyi ilə münasibətlərini dərinləşdirib. Yəni Avropa Birliyi ilə Rusiya demək olar ki, Ukrayna kimi münasibətlərini dərinləşdirmək Azərbaycanın nəyinə lazım idi? Yəni, Ukrayna kimi Avropa Birliyi ilə provokativ bir formada münasibətlərini dəyişdirmək Azərbaycanı səhv eləmirdi və Azərbaycan hökuməti də bunu eləmədi. Ona görə bu hakimiyyət məhz Qərb və Avropa Birliyi, Qərb və Amerika tərəfindən başa düşülür və bilirlər ki, bu regionun, demək olar ki, geopolitik siyasətinin, siyasətinin demək olar ki, burada Azərbaycanın iştirakı, Azərbaycanın marağı çox vacib. Bir müddət öncə Rusiya Xarici İşlər Nazirliyi ilə Azərbaycan Xarici İşlər Nazirliyi arasında erməni əsli Rusiya vətəndaşlarının Azərbaycana gəlişi barədə bir qalmaqal yaşandı. Necə düşünürsünüz? Onun ultimativ danışıqları, Rusiyanın ultimativ danışıqları Ermənistan-Azərbaycan münaqişəsini daha da qızışdırmağa yönəlməyibmi? Yenə də qeyd elədim. Ermənistanın, Rusiyanın heç ürəyincə deyil ki, biz Ermənistanla normal münasibətlərə gedirik. Çünki ortada dilgən və şahbaz məsələsi var. Bəli. Yəni, Rusiyanın heç marağında deyil, ürəyincə deyil, sadəcə bir şey eləyə bilmir ki, biz Ermənistan münasibətləri normallaşdırırıq. Çünki Ermənistanda faktiki olaraq onun sevmədiyi hakimiyyət
rəhbərlikdədir. Əksinə, o hakimiyyətin içərisində olan adamlar Rusiyanın siyasətini, konkret olaraq Putini hədəf alırlar. Azərbaycanda da demək olar ki, Rusiyanın siyasətini pərdə, qulaq ardına vuran demək olar ki, siyasət aparılır. Hətta Rusiyanın özünün hegemon olduğu deməli, Avrasiya İttifaqında Azərbaycan özü üçün koalisiya yaradıb. Qazaxıstan, Belarusiyadan ibarət koalisiya yaradıb. Yəni, bu Rusiyanın heç marağında deyil. Ancaq bu nədir Azərbaycan? İndi belə olan halda Rusiya maraqlı olmalıdır mı ki, bu xalqların münasibətləri normallaşsın? Ona görə Rusiyanın demək ki, Xarici İşlər Nazirliyi indi yeganə bir bizə demək olar ki, qıcıqlandıracaq bir bəhanə tapıb. Erməni əsilli Rusiya vətəndaşları Azərbaycana sərbəst gedib gəlsin. Yəni, əminəm ki, Rusiya siyasətçiləri bunu sadəcə publikaya atıblar ki, bu reaksiyanı yoxlasınlar. Başa düşürlər ki, bu mümkünsüz bir şeydir indiki halda. Yəni, sən haranın vətəndaşı olmanın aslı olmayaraq, yəni, düşmən ölkə gedirsənsə, yəni, düşmən sayırlarsa əgər bu ölkələr bir-birini, sənin familiyanın yan və yaxud ov olması o ölkədə demək olar ki, dərhal diqqət mərkəzində olacaq. Fərqi yoxdur, Rusiya vətəndaşı ol, Kanada vətəndaşı ol, nə bilim, Amerika vətəndaşı ol, yaxud Belçika vətəndaşı ol. Sən əgər ölkə gəlirsənsə, heç bir diplomatik münasibətləri olmayan ölkəyə gəlirsənsə, sənin təbii ki, familiyan orada dərhal nəzərə çarpacaq. Ona görə Rusiyanın Xarici İşlər Nazirinin bu bəyanatı ona yönəlib ki, demək olar ki, Azərbaycana təzyiqləri və xüsusən Azərbaycana demək olar ki, o münasibətlərin normallaşdırmasında addımlarını atmaq təzyiqlərini artırsın. Ancaq Azərbaycan hökuməti özü istədiyi vaxt ermənini Bakıya gətirir. Yəni, təbii ki, Azərbaycan hökumətinin hansısa bir erməninin Bakıya gəlməsinə razılıq verəcəyini biz görürsə, o halda baş verir ki, Azərbaycanın strukturları bundan xəbər olsun. İstənilən bir Azərbaycanı əgər Ermənistana gedirsə, o yalnız dövlət strukturlarına, xüsusi xidmət orqanlarına xəbər verilmədən o səfəri reallaşdırmaq mümkün deyil. Yəni, o səfəri reallaşdırmaq üçün Xarici İşlər Nazirliyi birinci məlumatlanmalıdır və sonra xüsusi xidmət orqanları həmin adama can güdən ayırmalıdır. Yəni, onsuz mümkün deyil. Ona görə də hansısa bir erməninin Bakıya gəlişi və Rusiya pasportundan da olsa da belə Bakıya gəlişi və sərbəst Bakıda gəzməsi və bizim demək ki, xüsusi xidmət orqanlarının onun təhlükəsizliyini təmin eləməməsi, eləməməsini istəməsi Rusiyanın, bu məncə təxribatdır. Çünki biz bilmirik, o adam Bakıda küçədə birdən öz pasportunu kiməsə göstərdi və ona necə qıcıq yaratdı. Yəni, bu provokasiyalar ola bilər. Ona görə hökumətin bizim tərəfin o məsələni demək olar ki, nəzarət altında saxlaması əslində ona yönəlib ki, o provokasiyaların qarşısını alsın. Yəni, biz bilmirik nə ola bilər, o adamlar bura gələndə nə ola bilər. Azərbaycan regionunda ən sıx dostluğu olduğu ölkələrdən biri Gürcüstandır. Gürcüstanda Avakyanın heykəlinin qoyulması fonunda hansısa milli münaqişənin yaranması nə dərəcədə doğrudur? Təbii ki, Gürcüstan uzun müddət Azərbaycanın partneri olaraq da qalacaq. Yəni, bu belədir. Gürcüstana sadəcə bizim Gürcüstanla bağlı bizim gözləntilərimiz çox böyükdür. Yəni, ola bilsin ki, bəlkə bizim azərbaycanlı biznesmenlərdə bir demək olar ki, xüsusiyyət var da. Yəni, əgər səninlə iş görürlərsə, hesab edirlər ki, sənin bütün prinsiplərin onlarla razılaşmalıdır. Yəni, bizdə elə bir ki, partnyora müstəqil siyasət yeritmə şansı qoymurlar. Gürcüstan müstəqil dövlətdir. Baxmayaraq ki, Azərbaycanla ciddi iqtisadi bağlantıları var. Ancaq Gürcüstanda 500 mindən çox erməni Azərbaycanlı yaşayırsa, 200-300 minə yaxın da erməni yaşayır. Yəni, ermənilər orada ikinci böyük azlıqdır. Mən təbii ki, hesab edirəm ki, hansısa bir döyüşlərdə insanlıq əleyhinə cinayət törətmiş şəxsə heykəl qoyulması
və xüsusən bu qıcıqlandırıcı bir mövzuda olursa, bu təbii ki, biraz məntiqdən kənardır. Ancaq tarixdə o qədər faktlar var ki, yəni tarixdə bizim qəhrəman saydıqlarımızı digərləri terrorçu sayıb. Gürcülər həmin ərazili, həmin heykəli ermənilərin yaşadığı Axalçıq regionunda qoyublar. Əgər o heykəli təbii ki, gətirib Marinoli-da və yaxud Qardabani-da, Bolnesi-da qoysaydılar, bunu başa düşmək olardı ki, Gürcistan hökuməti Azərbaycanlılara qarşı provokasiya edir. Yəni, o Axalçıq-da qoyulan bir heykəldir. Mən o barədə yazmışdım ki, yəni heykələ çox, yəni bunu bu qədər səsküyə getmək lazımdır, qıcıqlandırmaq lazım deyil. Yəni, təbii ki, Gürcistan hökumətinə biz etirazımızı bildirməliyik ki, siz Dağlıq Qarabağ münaqişəsi zamanı terrorçuluqda, nə bilim, biz tərəfindən ittiham olunan, çünki əgər o adam Xocalı hadisəsiniz, Xocalı faciəsinin törədilməsində günahkarlar siyasındadırsa, belə bir adama heykəl qoymağınız bu etikadan kənardır və yaxud bu cinayətin dəstəklənməsi deməkdir. Ancaq bəlli olur ki, həmin adam Abxaziyanın azad olunmasında da iştirak edib. Yəni, bizim üçün terrorçudursa, onlar üçün tamam başqa bir. Ona görə yəni, bu məsələləri dövlət səviyyəsindən qaldırmaq və onu xüsusən orada yaşayan azərbaycanlıları qızışdırıb bu məsələni bilmək ki, milli ədavət səviyyəsinə çatdırmaq məncə biraz məntiqdən uzaqdır. Və hesab eləmirəm ki, biz onu Azərbaycan-Gürcistan münasibətlərinin pozulmasına qədər gətirib çıxaracaq bir səbəb kimi dərk eləməliyik. Əksinə, bizim siyasətçilərimiz, bizim diplomatlarımız çalışmalıdır ki, Gürcistan hökuməti ilə gələcəkdə belə hallar olacaqsa, ən azı bu faktlar yəni olacaqsa bu Azərbaycanın da mövqeyi nəzərə alınsın. Yəni bu adam əgər Dağlıq Qarabağda vuruşubsa, bunun tutaq ki, Xocalı cinayətində, faciəsində adı çəkilirsə, Gürcistan hökuməti bunu soruşa bilər Azərbaycan hökumətində. Fakt istəyə bilər ki, yəni bu adam nə qədər terrorçudur? Və yaxud əgər bu adam, yəni o adam bizim üçün terrorçudursa, orada yaşayan erməni üçün qəhrəmandır. Və Gürcistan hökuməti də onu ermənilərin yaşadığı, kompakt yaşadığı ərazidə qoyubsa, təbii ki, bizim demək olar ki, bu məsələdə zəifliyimizin nəticəsidir ki, biz terrorçunun həmin ərazidə heykəlinin ucalmasına imkan yaratmışıq. Ancaq da bunu Gürcistan-Azərbaycan münasibətləri arasında milli ədavətə çevirmək olmaz, xüsusən xalqları qaldırmaq olmaz ki, yəni Gürcistanda yaşayan azərbaycanlılar buna etiraz eləsinlər və yaxud. Yəni, bunu diplomatik səviyyədə edirlər, izah olunmuş səviyyədə edirlər, o adamın terroristik fəaliyyəti barəsində izahatları toplamaqla eləyirlər. Ona görə bunu belə hurrə ilə eləmək məncə bizə xeyir gətirməz. Çünki Gürcistan hökuməti elə bir, demək olar ki, taktika tutub ki, hal-hazırda hətta Abxaziya və Osetiya ilə sərhədlərin, yəni Rusiya yüklərinin həmin sərhəddən keçməsi ilə bağlı razılığa da gəliblər. Yəni Gürcistan hökumətinin siyasəti çox belə, yəni ona gipki deyirlər, fleksibil deyirlər, yəni çox belə müxtəlif şaxəlidir. Ona görə Gürcistana bizim tələbkar olmağımızdan çox bizim onlarla siyasətimizi daha çox tələbkar qurmağımızdan daha çox sərfəlidir. Əziz bəy, təşəkkür edirəm, vaxt ayırıb suallarımıza cavab edirsiniz. Çox sağ olun, minnətdarım. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, qonağım konfliktoloq Əvəz Həsənov idi. Sağ olun, salamat qalın.